Moskvada Müstəqil Dövlətlər Birliyinin İqtisadi Şurasının 101-ci iclası keçirilib. İclas MDB İqtisadi Şurasının sədri, Rusiya Federasiyası Hökuməti sədrinin müavini Aleksey Averçukun sədirliyi ilə baş tutub. Nümayəndə heyətlərinin rəhbərləri iqtisadi əməkdaşlığın müxtəlif sahələrinə əhatə edən məsələləri müzakirə ediblər. Başnazirin birinci müavini Yaqub Beyubovun da iştirak etdiyi iclasın gündəliyinə kimya sənayesində əməkdaşlığın inkişafı, məhsul və xidmətlərin keyfiyyəti sahəsində nailiyyətlərə görə 2023-cü il MDB mükafatının verilməsi, qarşılıqlı ticarətdə maneələr, azad ticarət zonası və s. məsələlər üzrə danışıqların başlanmasının mümkünlüyü daxil edilib. Tədbir iştirakçıları həmçinin regionlararası və transsərhəd əməkdaşlıq şurasının fəaliyyəti ilə bağlı fikir mübadiləsi aparıblar. MDB-nin baş katibi Sergey Lebedev Azərbaycanın MDB çərçivəsində hər zaman fəal iştirakından danışıb. İki mühüm tədbir keçirilir. Bu, İqtisadi Şuranın iclası və MDB İqtisadi Forumudur. Və mən demək istəyirəm ki, Azərbaycan iclasda həmişə yaxından iştirak edir. Və ümumiyyətlə, demək istəyirəm ki, Azərbaycan birliyin fəaliyyətində fəal iştirak edir. Həm iqtisadi sahədə, həm də humanitar sahədə. Mayın əvvəlində Bakıda informasiya təhlükəsizliyi sahəsində böyük və mühüm forum keçiriləcək və bu forumda da MDB İcraiyyə Komitəsi də iştirak eləyəcək. Bu səbəbdən Azərbaycan rəhbərliyinə və bütün əlaqədar qurumlara minnətdaram. İclasda MDB orqanlarının maliyyələşdirilməsi, o cümlədən birliyin iştirakçısı olan dövlətlərdə soğorta xidmətləri bazarının inkişafı, Müstəqil Dövlətlər Birliyinin 2030-cu ilə qədər olan dövr üçün iqtisadi inkişaf strategiyasının yerinə yetirilməsinə dair bir sıra məsələlərə baxılıb.